sen kalmadın sen. Allah çömeğiniz olsun. Var olun. Var olun. Aziz. Həqiqət daşlar. Dostlar. Cəhə daşlar. Var olun. Hamınız. Yaxşı. Sağ olun. Var olun. Bu fədakarlığa görə var olun. Sağ olun ki hər zaman millətin çətin günlərində sinənizi verirsiniz qalağa. Şəxsi nümunə göstərirsiniz. Tofiq bəyin, Maya xanımın çağırışına da birinci siz səs verdiniz. Öz fədakarlığınızla, bu aksiyaya qoşulmaqla haqqa dayaq oldunuz. Tofiq bəy də belədir. Hər zaman heç bir dəvət gözləmədən xalqın bütün təbəqələrinin harayına qaçır. Heç bir aksiyanın kim tərəfindən təyin olunduğuna fikir verməz. Heç vaxt, heç bir siyasi mənsubiyyət və siyasi fayda güdməz. Hər zaman əzilənin yanındadır, xalqımızın ümumi maraqlarını tələb eləyir və bu gündə o xəstə canı ilə biz bilirik dostlar ki, bir ildə iki dəfə ağır cərrahi əməliyyat keçirdik. Baxmayaraq ki, xəstədir, baxmayaraq ki, aksiyaya da sistem qəbul eləyən gün gəlib çıxıb, amma bu gündə ümummilli maraqları tələb eləyir. Nə tələb eləyir Tofiq Yaqublu? Tofiq Yaqublu ilk növbədə siyasi məhbusların, təbii ki, özünü və bütün siyasi məhbusların azad olunmağını tələb edir. Tamamilə haqlıdır. Nəyə görə Azərbaycanda bu qədər siyasi məhbus olmalıdır? Bugün biz onu da vurğulayaq ki, siyasi məhbus Bəxtiyar Hacıyev də aclıq eləyir. O da qanunsuz həbs olunub. Ona da aclığına, demək, aksiyasına dəstəyimizi ifadə edirik və ona da azadlıq tələb edirik. Tofiq Yaqublu tamamilə haqlıdır. Tofiq Yaqublu hesab eləyir ki, 21-ci əsrdə Avropa Şurasının üzvü olan ölkədə siyasi məhbuslar olmamalıdır. Tofiq Yaqublu və biz hamımız hesab eləyirik ki, indi Azərbaycanın həbsxanalarında olan 100 nəfərə yaxın siyasi məhbus dərhal azad edilməlidir. Artıq sizin keçirdiyiniz aksiyaya beynəlxalq dəstək də var. Bilirsiniz ki, ABŞ Dövlət Departamenti Tofiq Yaqublu və Bəxtiyar Hacıyevin dərhal operativ qaydada azad olunmağını tələb etdi. Belə bir çağırış elədi Azərbaycan hakimiyyətinə. Sizin bu böyük hərəkatınız davam eləyəcəyi təqdirdə, daha da kütləviləşəcəyi təqdirdə beynəlxalq reaksiyalar da artacaq. Dünya belədir. Özü özünə haqq, hüquq, ədalət tələb eləməyən heç bir millətə başqaları bu haqqı, hüququ, ədaləti təqdim eləmirlər. Ona görə də hesab eləyirəm ki, Azərbaycan cəmiyyəti də daha aktiv şəkildə sizin kimi haqqını, hüququnu tələb eləməlidir. Siz də Tofiq bəyin ardında bir nümunə göstərirsiniz. Haqsızlıqla barışmamaq nümunəsi göstərirsiniz. İlk olanlardan olmaq nümunəsi göstərirsiniz. Niyə mən, başqaları yox, sualı vermədən birinci sinənizi verirsiniz qabağa, eşq olsun sizlərə. Bu böyük bir nümunədir. Bəli, Tofiq bəy özü başlattığı bu mübarizə kampaniyası Azərbaycan hakimiyyəti fərqində deyil ki, əslində Azərbaycan hakimiyyətinə böyük zərbiyə çevrilir. Növbəti dəfə ölkənin gündəmi yenidən siyasi məhbuslar məsələsidir. Yüz minlərlə Azərbaycanlı artıq məcburdur düşünməyə. Bəlkə də adi vaxtlarda düşünmürdü, amma indi artıq məcburdur düşünməyə. Nəyə görə bu ölkənin ən qürurlu, ən haqsivər insanları məhbəslərdə yaşamalıdır? Nəyə görə şəhərin mərkəzində, o Binəqədidə müvəqqəti saxlama məntəqəsində belə bir anti-insani şərait yaradılmalıdır? Axı o adamlar heç hökumətin öz qanunları ilə də cinayətkar sayılmırlar. İnzibati xəta törədiblər. Törədənlər əlbəttə.
Siyasiler oraya ümumiyyətlə sifarişle aparılırlar. Sizler əksəriyyətiniz orada olmuşsunuz. Çıxıb şikayet eləmişsiniz oradaki anti-insani vəziyyətdən. Tofiq Bey aslında bir vesiledir ki, Azerbaycan cemiyeti həmin o müvəqqəti saxlama məntəqəsindəki bu məhdudlaşdırıcı, anti-insani vəziyyətə qarşı kütləvi etiraz eləsin. Neye göre o insanlara evlerinden azüqə getirilə bilməz? Neye göre onlar aileleriyle sərbəst görüşə bilməz? Neye göre onlara bu kadar keyfiyyatsız yemekler verilməli? Neye göre? Azerbaycan cemiyeti haklı olarak bu sualları verir. Siz bu sualları verirsiniz. Var olun ki, Azerbaycan cemiyetinin danışan dilisiz. Bu günleri bəli. Sizin için çətindir. Soyuq havada ailənizi, evinizi bırakıp gelmişsiniz. Bir çoxunuz bilirəm ki, gündelik bir təhər ailənizə çörək pulu kazanan insanlarsınız. Yəni, bunu bizim herkes, izleyenlerimiz, soydaşlarımız da bilmelidir ki, bu aclıq kampaniyası, bu kadar kütləvi şekilde insanın bu aclıq kampaniyasına koşulmalı, təkcə şəxsi baxımdan məhrumiyyət deyil. Bir təsəvvür eləyin, bir gün ac qalanda, bir yeməyinizi boş bırakanda özünüzdən narahatçılıq hiss edirsiniz. Günlərlə insanlar ac qalırlar, amma hamısı bu deyil. Həm də onlar o gündəlik bir səhər evlərinə çörək aparmaq imkanından da məhrum olurlar. Yəni insanlar bu dərəcədə fədakarlıq edirlər. İnsanlar bunun fərqində olmalı. Mən ayrıca Tofiq bəyin həyat yoldaşı Maya xanımın fədakarlığı haqqında vurğulamaq istəyirəm. Zaten Yaqublular ailəsinin fədakarlığı hər kəsə məlumdur. Yaqublular ailəsi demək olar ki, uzun illərdir ki, fədakarlıq nümunəsi göstərirlər. Maya xanım da müvəqqəti saxlama məntəqəsində Tofiq bəyin o acınacaqlı durumunu görəndən sonra, bilirsiniz, burada mən dəqiqləşdirim ki, Tofiq bəyin vəziyyəti nəyə görə belə çox pisdir. Bugün 6 gündür Tofiq bəy aclıq aksiyası keçirir, amma rəsmən 6 gündür. Əslində, deməli, ondan əvvəlki 14 günü də Tofiq bəy de facto ac olub. Yalnız peçenya və su qəbul edib. Deməli, ona görə 14 günlük həmin o peçenya dövrü özü tükədib orqanizmi. Və ona görə də üstündən də 6 gün aclıq aksiyası. Artıq çox ciddidir səhhətindəki problemlər. Maya xanım təsəvvür edin ki, nələri görüb, hansı əziyyətləri görüb bu son illərdə. Və o hətta artıq dözə bilməyib, gələn kimi aclıq aksiyası elan edib. Və əslində Azərbaycan cəmiyyətinə bir sos siqnalı verib. Mən təəssüf edirəm ki, Maya xanım dayandırmadı aclıq aksiyasını. Çünki mən getdim, ona baş çəkdim və xahiş elədim ki, artıq 14 nəfər ondan və Tofiq bəydən, Bəxtiyar bəydən əlavə hal-hazırda 14 nəfər deməli aksiya keçirdir. Var olun, hərəkatçı dostlar, cəfəçi dostlar, Əziz bəy, var olun hamınız. Demək, Maya xanıma xahiş elədim ki, bu qədər kütləvi aclıq aksiyası varkən, o dayandıra bilər aksiyanı. Dayandırsa yaxşı olar, çünki Tofiq bəylə heç olmasa bir son rabit olsun aramızda. Mən təəssüf edirəm, amma Maya xanım daha da prinsipiallıq nümayiş etdirərək dedi, mən də axıra qədər gedəcəm. Və təşəkkür edirəm bizim hörmətli cəbhəçi xanımlara, Gülnarə xanıma, Günel xanıma. Onlar Maya xanımı tək qoymadılar. Çünki ilk gündən Seymur bəylə Elnur bəy onsuz da Maya xanımla bərabər başlamışdı aksiyaya. Amma artıq burada kütləvi şəkildə bəylərin aksiyası başlayandan sonra da artıq Maya xanım tək olmasın deyə bizim iki nəfər cəfəçi xanım da Maya xanımla birlikdə aksiya keçirdir və bu Azərbaycan cəmiyyətini sirkələməlidir. Azərbaycan cəmiyyəti sadəcə seyirci kimi oturub baxmamalıdır. Tofiq Yaqublu xəstə canı ilə bir ildə iki dəfə cərrahi əməliyyat keçirmiş adam indi de facto 20 gündə aclıq eləyir, güclə gəzir, həyat yoldaşı aclıq eləyir, 14 nəfər İctimai siyasi fəallar, müxalifətçilər aclıq edir. Bu bir tamaşa deyil, əziz həmvətənlər. Bu real bizim həyatımızdır. Hamınız bu prosesə öz mənəvi dəstəyinizi ifadə eləməlisiniz. Tofiq bəy bu millət üçün nə eləməyib? Kimsə çıxsın hökumətdən, hökumət abonentliyi edir. Tofiq bəyə xüsusi nifrətlə yanaşırlar hər yerdə qərəzlə. Çıxsın, barmağını qatlasın ki, hansı mümkün fədakarlıq olub ki, Tofiq bəy onu eləməyib. Bilirsiniz, Qarabağ savaşının o ən qaynar vaxtında, biz o Xocalı qətliamını yaşayanda, millət olaraq özümüzü təhqir olunmuş hesab eləyəndə, Tofiq bəy iki körpə qızını evdə Maya xanımın öhdəsinə buraxıb, getdi savaşa,
rota komandiri olarak şərəfli mübarizə yolu keçdi. Elə bir müharibə yolu keçdi ki, milli qəhrəmana təqdimatı da verilmişdi. Sonra bütün həyatı boyu haqq ədalət uğrunda mübarizə aparıb. Tofiq bəyin oğlunun çox ciddi sağlıq problemi vardı. Əslində o orduda xidmətə uyğun deyildi və zaten ordudan gələn kim hamının gözünün qarşısında o əməliyyat keçirdi. Amma o vəziyyətdə o həm orduda xidmət elədi, həm də üstəlik 6 ayda əlavə qalıb vətən savaşında borcunu verdi. Yaxşı, adama deyərlər ki, sən bir hökumətsənsə, sən bir dövlət başçısısansa, bu millət üçün, onun torpaqlarının müdafiəsi üçün, onun şərəfinin, namusunun tapdalanmaması üçün, özü şəxsən ölümün gözünün içinə dimdik baxmış, övladını belə bu savaşa göndərmiş, qürurla bu savaşda ata-oğul iştirak eləmiş bu insanlar haq dediklərinə görə, sənin korrupsiyanı ifşa elədiklərinə görə, başqalarına da hüquq haq verilsin tələbini irəli sürdüyünə görə, nə haqla bu adamla düşmənçilik edir safı? Bu adama qarşı edilənlər faktiki düşmənçilikdir. Ona görə də hesab edirəm ki, Azərbaycan cəmiyyəti bunu sorğulamalıdır. Təkcə müxalifətçilər, az sayda qürurunu saxlamış vətəndaş cəmiyyəti təmsilçiləri yox. Bütün Azərbaycan xalqı sorğulamalıdır. Çünki Tofiq Yağqulunun mübarizəsi bütün Azərbaycan xalqından ötürüdür. Ona görə də mən soydaşlarımıza müraciət eləmək istəyirəm. Əziz həmvətənlər, Tofiq Yağqublu ailəsi ilə birlikdə çox böyük fədakarlıqla, ümummilli tələblərlə, hər birimizi maraqlandıran tələblərlə canına qəsd edərək, canını, sağlamlığını fəda eləyərək Azərbaycan xalqının xeyrinə olan tələblər qoyub hökumətin qarşısında. Bu gördüyünüz insanlar daha da çoxdular, amma yer yoxdur. Yer olacağı təqdirdə bu aksiya böyüyəcək, genişlənəcək. Amma bu da az deyil. Azərbaycan tarixində deməli hal-hazırda 14 nəfərin eyni vaxtda bu tələblə aksiyaya qoşulmağı özü də böyük bir hadisədir. Kütləvi bir aclıq aksiyasıdır. Bu adamlar da haqq üçün, ədalət üçün, bu ölkədə qanunçuluq olsun, bu ölkədə insanlar əqidəsinə görə, mövqeyinə görə, siyasi mənsubiyyətinə görə cəzalanmasın, bu ölkədə ədalət olsun məqsədi ilə canına qıyırlar, bizim seyirçi qalmağa haqqımız yoxdur. Biz yorulmamalıyıq Tofiq Yağqubluya dəstəyimizi artırmaqdan. Mən hiss edirəm ki, bəziləri artıq, bir dəfə yazmışam mən artıq, bu barədə danışmışam, mən bir foto paylaşmışam, işim bitdi. Axı Tofiq Yağqublu demir mənim işim bitdi, o bütün canını xərcləyib bu işdən ötürü. O cümlədən buradakı dostlar gəlib burada bir gün, iki gün aclığımı elədim, mesajımı verdim, durub getmirlər ki, onların işi bitməyibsə, Azərbaycan cəmiyyətinin hardan işi bitdi, necə yoruldunuz? Heç kim yorulmamalıdır, heç kim ruhdan düşməməlidir, mübarizə əsr qabaqdadır. Tofiq bəy əslində canına qəsd eləməklə, şəxsi nümunəsi ilə Azərbaycan cəmiyyətinə bir enerji ötürmək istəyir. Bizi, bu Azərbaycan cəmiyyətini biraz da utandırmaq istəyir. Nə qədər bu əsarətə dözmək olaraq, nə qədər belə səssizcə durub taleyimizə seyirçi qalmaq olaraq. Və Tofiq bəy, sizlərin nümunəsi, bizim çoxsaylı əqdədaşlarımızın nümunəsi göstərir ki, ən ağlı şəraitdə də mübarizə mümkündür. Hətta Azərbaycan şərtlərində də mübarizə mümkündür. Axı minlərlə insan bunu eləyir. Minlərlə insan bunu eləyə bilirsə, nəyə görə 10 minlər, 100 minlər eləməsin? Heç kim özünə haqq qazandırmasın ki, mümkün deyil. Mümkündür, çətindir, məhrumiyyəti var, bədəli var, amma mümkündür. Çünki bunu 1-2 barmaqla sayılacaq qəhrəman yox, bir neçə min insan eləyə bilir bu ölkədə. Bir neçə min insan bu fədakarlığı eləyir. Sadəcə ona görə qurtara bilmirik bu əziyyətlərdən ki, əziz həmvətənlər, bir neçə min insanın elədiyi fədakarlığı 10 minlər və 100 minlər eləmir. Ona görə də bu vəsilə ilə sizin bu aclıq kampaniyanıza öz mənəvi dəstəyimizi, minnətdarlığımızı ifadə eləməklə yanaşı millətimizə də üz tuturuq. Lütfən taleyimizə seyirçi qalmayaq. Lütfən bütün başqa millətlər kimi azad olmaq üçün, ədalətə və azadlığa qovuşmaq üçün hamılıqla əlimizi daşın altına qoyaq, hamılıqla fədakarlıq eləyək, lap azından başlayaq. Qoy elə günü bugündən yüz minlərlə insan heç olmasa sosial şəbəkədə, gün olar meydana da çıxlar. Amma bugün heç olmasa sosial şəbəkədə Tofiq Yağqublu ilə bu əqidəli insanlarla həmrəliyi nümayiş etdirin. Hamılıqla yazın, danışın. Gündəmin başqa ikinci dərəcəli məsələlər tərəfindən zəbt edilməsinə imkan verməyin.
Burada insanlar həyatı bahasına bu ölkənin qapılarını açmaq istəyirlər. Ona görə də bu insanlara hər tərəfli dəstək olmalıdır, diqqət olmalıdır. Mən sizi anlayanların hamısının adından sizlərə təşəkkür edirəm. Sizin bu mübarizənizin Azərbaycan xalqı üçün olduğunu bilənlərin, dərk edənlərin hamısının adından sizlərə təşəkkür edirəm. Var olun, yaxşı ki sizin kimi bizim qeyrətli soydaşlarımız var. Kimlərsə bunu hələ də anlaya bilmir, olsun. Amma gerçəkdən də bu bir neçə min adamın fədakarlığı olmasaydı, Azərbaycandakı ailə hakimiyyəti bu ölkəni eynən Türkmənistan kimi idarə edərdi. Biz onların qabağına sədd çəkmişik, bu sədd möhkəm səddi, bu səddi aşa bilməyəcəklər və mən inanıram ki, bu azlıq kampaniyası da bizim ölkədə haq, hüquqlar uğrunda apardığımız mübarizənin yeni bir mərhələsi olacaq. Daha kütləvi mübarizəyə keçid mərhələsi olacaq. Sizin hamınıza təşəkkür edirəm. Var olun, özünüzü qoruyun, sağlığında problem olanlar, onsuz da sizi əvəz eləməyə hazır olan adamlar var. Özünüzə qəsd eləməyin, mübarizə hələ davam eləyəcək. Kimin sağlığında problem varsa, onlar qətiyyən utanmadan tərk eləsinlər kampaniyanı, çünki onsuz da sizi əvəz eləməyə hazır adamlar var. Amma biz əlbəttə ki, haq, hüquq tələb eləməkdə davam eləyəcəyik. Və Azərbaycan cəmiyyəti də mütləq tərpənəcək. Mütləq tərpənəcək Azərbaycan cəmiyyəti, çünki sizin bu fədakar mübarizə insanları xeyli dərəcədə silkələyir. Var olun, Allah köməyiniz olsun. Sağ olun. Sağ olun. Sağ olun. Gəlin biz burdan çəkilək, Əli bəy insanlar məhəbbət edir. Vaxtda deyəməyəm.